gün Azərbaycan Prezidenti İlham Əliyev 56-cı doğum gününü qeyd edir. ŞOTV-nin məlumatına görə ölkə başçısı ad gününü ailə üzvləri və yaxınları ilə birgə qeyd edib. Prezidentin qızı Leyla Əliyeva atasının doğum günündə çəkilən fotolarını sosial media hesabında yerləşdirib və yazıb. Təbriklərə görə hamıya təşəkkür edirəm. Hamınıza xoşbəxtçilik, can sağlığı diləyir, ən xoş arzularımı bildirirəm. Ailə üzvləri ilə ad gününü keçirən prezidenti özəl günündə nəvələri də tək qoymayıb. Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın oğulları, Mikail və Əli isə babalarına maraqlı hədiyələr veriblər. Belə ki, əkizlər babalarına bayraq formasında suvenirlər bağışlayıblar. İndi isə özəl görüntüləri sizlərə ŞOTV olaraq təqdim edirik. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.